Salam, hər vaxtınız xeyir kanalımın gözəl izləyiciləri. Bugün mən vlogumu səhər yeməyi edərək başlamaq istədim. Özümə səhər yeməyi hazırlayıram. Səhər yeməyini yeməyi çox sevirəm və səhər yeməyini daha güclü yeməyə çalışıram. Gün ərzində enerjili qalmaq üçün səhər yeməyini güclü yemək lazımdır ki, gün ərzində yaxşı enerjili qalasınız. Mən də ona görə güclü yemək yeyirəm ki, enerjili qalım. İndi isə özümə pomidor xiyar doğruyuram. Səhər yeməyim hazırdır uşaq. O gülləri də parkdan gətirmişdim. Çox gözəl güllərdir, gözəl görünür. Çox vaxtı çalışıram qara çörək yeyim, kökəlməmək üçün. 2 dilim yeyirəm qara çörəyi səhərləri. Tavada qızardıram, qəşəng qızardanda dadlı olur. Qızardıb yeməyimlə yeyirəm. Səhər yeməyim hazırdır. İndi isə gedib yeməyimi yiyəcəm. Bugün sizə təmizlik falan çəkməyəcəm. Çünki çoxlu vloglarımda təmizlik var. İstəmədim sizi bezdirim eyni şeylə. Bugünkü vlogumda səhər yeməyi, gəzintimiz və günorta yeməyi olacaq. Gəzinti 2 gün bundan qabaq çəkdiyim gəzintidir. Sizə bu vlogla birləşdirib paylaşmaq istəyirəm. Çıxmışıq gəzintiyə uşaqlarla. Bura qatar yoludur Nərmanovda. İndi gedirik gözəl bir parka. Piyada gedəcəyik. Sizə çəkib göstərəcəm necə parkdır.
Bu park 2 ildir var. Biz hələ indi getmişik. Birinci dəfə parka gedirəm. Həm uşaqlar üçün çox maraqlı parkdır. Həm də gözəl parkdır. Çoxlu şəkil çəkdik. Gəzdik, uşaqlar da oynadılar. Biraz oturduq, çay içdik, piknik elədik və qayıtdıq. Hava da çox gözəl isti idi. Uşaqlar belə sürüşən falan olan parkları çox sevirlər oynaya bildikləri üçün. Aminin də çox xoşuna gəldi, bəyəndi bu parkı. Hər gün deyir, bu parka gedək. Uşaqlar üçün maraqlı gəlir belə şeylər. Biz də oturmuşuq, eltimlə çay içirik. Uşaqlar da özləri üçün oynayırlar. Gəlmişik parka, piknik eləyirik. Çöldə və ya parkda, marketlərdə, belə yerlərdə vlog çəkəndə biraz qəribə gəlir adama. Çəkinirəm, biraz utanıram, çəkə bilmirəm çox. Ona görə danışa da bilmirəm ki, çəkdiyim anlaşılmasın. Səsi sonradan yazıram. Burada da Amin öz bulkasını quşlara verir. İndi isə günorta yeməyi hazırlayacağım. Göbələkli, döş ətili və qaymaqlı makaron bişirəcəm. Bizə lazım olan ərzaqlar bunlardır. Döş əti, makaron, soğan, göbələk qızarıdır tavada. Soğanı da əlavə eləyəcəm, qızardacam göbələklə. Sonra makaronu da suda qaynadıb, süzüb sonradan əlavə edəcəm. Bu da qaymaqdır. Hamısını yox, bunun yarısını əlavə eləyəcəm. Çox dadlı olur qaymaqla. Mütləq edin siz də. Makaron artıq bişmişdi. Süzdüm makaronu. İndi qaymağı tökəcəm içinə. Biraz qaymaqla bişsin. Sonradan tökəcəm makaronu. Thank you.
Və möhtəşəm makaron hazırdır. Üstünə də biraz göyərti səpdim. Mən makaronu çox sevirəm. Hər gün makaron olsa, hər gün yeyirəm. Yəni o dərəcə çox sevirəm. Amin də çox sevir. İndi gedirik yeməyə. Amin göyərtili falan belə şeyli yemir. Ona görə sadə yeyir. Üstünə qaymaq töküb biraz. Sadə sevir. Nuş olsun bizə. Vlogun axırına gəlirik. Sizinlə də sağollaşıram. Sağ olun. Gələn maraqlı vloglarda görüşənə dək. Hələlik.